Bizim səssiz qəhrəmanımız Ayşənin yaratdığı əl işləri artıq ölkəmizin hər yerinə səs salıb. O, 2002-ci ildə Siyəzən rayonunda doğulub. Anadan gəlmə nitq qüsurlu və eşitmə qabiliyyəti olmayan 17 yaşlı Ayşən sözlərini bu əl işləri ilə insanlara çatdırmağa çalışıb və müxtəlif rayon tədbirlərində respublika üzrə bir neçə yerə çıxıb və əl işləri hər kəs tərəfindən bəyənilib. 10 yaşından bəri möcüzələr yaradan Ayşənin əl işləri Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva tərəfindən də çox bəyənilərək dəyərləndirilib. Bu sənəti isə anasından öyrəndiyini deyir. Hətta tullantılardan belə möcüzə yarada bilir qəhrəmanımız. Uşaq vaxtından həvəsi yüksək idi Ayşənin. Elə bil ki, məndə də var idi belə bir həvəs. Mən də ona başladım bu yaradıcılığı öyrətməyə. Müxtəlif sərgilərdə iştirak edib. Festivallarda, sənətkarlar festivalında. Çox yerlərə gedib. Müsahibimiz həm rəsm çəkərək, həm də müxtəlif hörgü işləri ilə öz ruhundakıları əks etdirir. Onun tülkü və hacıleylək təmsilini əks etdirən rəsm işi isə rayon tədbirində birinci yerə layiq görülüb. Sifarişlər olur, əl işlə satışlar olur, sərgilərdə satışlar olur. O, bütün əl işlərini çox sevir. Yəni, hətta satılanda da elə bil ki, pis olur. İstəmir ki, o satılsın. O qədər ki, sevir o əl işlərini. Hamını əzizdir evdə, belə səliqəli saxlayır. Sonda bizimlə xatirə fotosu çəkdirmək istəyən balaca qəhrəmanımızın yaşı az olsa da böyük ürəyi var. Qafqaz TV olaraq Ayşə Novruzovaya öz sənətində yüksək yerlərə çatmağı və bol uğur arz edirik. Zeynəb Nadirova, Əli Hacıyev, Siyəzən rayonundan xüsusi olaraq yenilik gündəlik bilgi paylaşımı üçün.